Balakəndəyik. Can Azərbaycan. Azərbaycan! Azərbaycan! Salam, hər vaxtınız xeyirli və uğurlu olsun. Sizi Azərbaycanın Balakən rayonunda ən uca nöqtələrdən birində Dağüstü Parkda salamlayıram. Balakənin dörd bir tərəfində abadlıq işləri aparılır. Şəhər böyüyür, gözəlləşir. Şəhərin mərkəzində yerləşən Dağüstü Park da abadlaşdırıldı və günümüzdə ulu öndərimiz Heydər Əliyevin adını daşıyır. Balakənlilər və şəhərə gələn qonaqlar istədikləri vaxt bu parkda istirahət edə bilirlər. Parkın ərazisi çox böyükdür, 26 hektar. Bu başdan Dağüstü Parka olan məsafə isə 1200 metrədir. Ancaq bu 1200 metrənin 870 metrəsini kanat yolu təşkil edir ki, kim bu yolu qısaltmaq istəyirsə, kanat yolu ilə gedir Dağüstü Parka. Mən də belə edəcəm, kanat yolu ilə Dağüstü Parka çıxacam. Gün batan vaxtı kanat yolu ilə dağa çıxmağın ayrı ləzzəti var. Gəl, kameraman arkadaş, sən də gəl. Kanat yolu ilə gedə-gedə buradan Balakənin bütün gözəlliyini seyr eləyə bilərsən. Hər tərəf o qədər yaşıllıqdır ki, bu yaşıllıqdan gözünü çəkə bilmirsən. Və şəhərin ən görkəmli yerində də Azərbaycan bayrağı dalğalanır ki, bayrağımızın dalğalandığını gördükcə ürəyim fərəhlə döyünür. Can Azərbaycan! Azərbaycan! Can, can, can Azərbaycan! Can, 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 can Azərbaycan! Can, can, can Azərbaycan! Can, can, can Azərbaycan! O qədər yüksəklikdə gedirik ki, aşağı baxdıqca adamı həyəcan bürüyür. Amma aşağılar da, ətraf da o qədər gözəldir ki, bu həyəcana üstün gəlir. Parkın bir tərəfindən də Balakən çayı axır ki, bu da parkın gözəlliyinə bir gözəllik gətirir. Azərbaycanın şimal-qərbində, Böyük Qafqazın cənub yamaçlarında 923 kvadrat kilometr sahə tutan Balakən rayonu, şimalda Rusiya Federasiyası, Dağıstan Muxtar Respublikası, qərb və cənub-qərbdə Gürcüstan, şərqdə isə Zaqatala rayonu ilə həmsərhəddir. Antik Yunan coğrafiyaçısı Strabon qədim Balakən ərazisini məbədlər diyarı adlandırmışdır.
Müəyyən dövrlərdə aparılan arxeoloji qazıntılar zamanı tapılan əşyalar bugünə kimi qalmış bəzi tikinti abidələri və kurqanlar Balakənin qədim yaşayış məskəni olduğunu deməyə əsas verir. Yazılı qaynaqların verdiyi məlumata əsasən Balakən Albaniya dövlətinin ərazisinə daxil olmuşdur. Eramızdan əvvəl 65-ci ildə Roma və Alban qoşunları arasında Alazan, Qanıq çayı sahilində baş verən döyüşdə iştirak edən qədim Yunan tarixçisi Plutarx yazırdı. Bu yerlərin əhalisi sakit təbiətli, məğrur, döyüşdə cəsarətli və cəsurdur. Bu gün də işlədilən Hetovlar, Hitləri xatırladan, Hümbül çay, Hunları xatırladan, İngiloylar, Gerləri xatırladan və s. toponimlərin tədqiqi sübut edir ki, ən qədim zamanlardan başlayaraq türk dilli tayfalar bu bölgənin daimi sakinləri olmuşlar. 11-ci əsrə qədər bu bölgə qədim Qafqaz Albaniyasının şimal-qərbində yaşayan türklərin, İngiloyların və avarların əcdadları hesab olunan Lek, İpin və başqa tayfaların məskəni olmuşdur. Kollektivimiz qızlar və oğlanlardan ibarətdir. Oynadığımız rəqsin adı ava rəqsidir. Biz hamımız avarıq. Əsasən biz çoxu vaxtı kollektivlə xalq kollektivi adını qazanmışıq festivallarda. Xaçmaza, Bakıya, Masalda festivallarda olmuşuq. Mən Şükayeva Məhəmməd qızı 2011-ci ildən ailə rəqs qrupuyuq. Ailəmiz 8 nəfərdən ibarətdir. 5 qız, 1 oğlum. Hamımız rəqs eləyirik, oynayırıq. Bir ailə rəqs qrupu yaratmışıq.
18-19-cu əsrə aid Balakən Cümə məscidi. Məscid binasının fasadındakı daş kitabəyə görə bu ibadət ocağının tikintisinə 1867-ci ildə başlanılmış. 1877-ci ildə başa çatmışdır. Fasaddakı başqa kitabədə bu sözlər yazılmışdır. Hicri tarixinin 13-cü əsrində yaşamış bütün Balakən cəmaatı, hətta yüksək rütbəli vəzifə sahibi olan şəxslər belə razılığa gəlmişlər ki, hamının arzu və istəyini nəzərə alıb, qəşəng, göz oxşayan, hamının nəzər diqqətini cəlb edən bir cami məscidi tikdirsinlər. Böyük Allahın köməyi ilə cəmaatın arzusu yerinə yetmiş, Peyğəmbərin nuru ilə bu ev nurlanmış və bütün müsəlmanları özünə cəlb etmişdir. Qazi Məhəmməd Dəbir və Bənna Usta Ömər İlisulu Allah xatirinə məscidin sonrakı təmir işlərini görmək üçün hamını bu işdə səy göstərməyə çağırmışdır. Kitabənin ayaq tərəfində yazılmışdır: Allah günahkarı bağışlasın. Məscid və onun hücrələri və eləcə də başqa tikililər üçün lazım olan torpağı Ləki bin Həllac Məhəmməd vəqf etmişdir. Məscidin planı daxildən və xaricdən düzbucaqlı olmaqla sahəsi 1025 kvadrat metrdir. Məscidin əsas binasından ayrı tikilmiş minarəsinin hündürlüyü 45 metrə yaxındır. Balakən rayonunun mərkəzində bu minarəli məscid təkcə bölgədə deyil, bütün Azərbaycanda İslam memarlığının nadir nümunələrindən biridir.
Balakənin İtitala kəndinə gəldik. Buraya gəlməkdə məqsədimiz iki folklor qrupu ilə görüşməkdir. Biri gənc qızlardan ibarət Şəlalə rəqs folklor qrupu, ikincisi, ən maraqlısı, nənələrdən ibarət Nənələr folklor rəqs qrupu. Pəncərədən daş gəlir, Ay bəri bax, bəri bax. xumar gözdən yaş gəlir. Ay bəri bax, bəri bax. Məni sənə versələr, Ay bəri bax, bəri bax. hamıya da xoş gələr. Ay bəri bax, bəri bax. Bəri bax, Ay bəri bax. bəri bax, Ay bəri bax. bəri bax. Ay bəri bax, bəri bax. Pəncərə şimdirədiyə, Ay bəri bax, bəri bax. nə dayı vesib ediyə. Ay bəri bax, bəri bax. Armamı qlavicuna, Ay bəri bax, bəri bax. çəmi saq var eliyə. Ay bəri bax, bəri bax. Bəri bax, Ay bəri bax. bəri bax, Ay bəri bax. bəri bax. Ay bəri bax, bəri bax. Qurğunsa gəpək yenə, Ay bəri bax, bəri bax. bacısama uvik yenə. Ay bəri bax, bəri bax. Dungi duyguraki, Ay bəri bax, bəri bax. racal giroxana. Ay bəri bax, bəri bax. Bəri bax, Ay bəri bax. bəri bax, Ay bəri bax. bəri bax. Ay bəri bax, bəri bax. Pəncərənin milləri Ay bəri bax, bəri bax. açıb qızıl gülləri. Ay bəri bax, bəri bax. Oğlanı yoldan eylər, Ay bəri bax, bəri bax. qızın şirin dilləri. Ay bəri bax, bəri bax. Bəri bax, Ay bəri bax. bəri bax, Ay bəri bax. bəri bax, Ay bəri bax. bəri bax. Gəlin ay qızlar, gəlin siz də öyrənin nənələrdən. Gələcəkdə lazım olar sizə də. Gəlin. Proqramımızda çıxış edən nənələr və gənc qızlar İngiloylardır. Balakəndə İngiloylar rayonun İtitala kəndində yaşayırlar. İngiloylar 26 qədim Alban tayfasından biri olan gellərdir. Gel sözü də İngiloy sözünün ikinci hecasında gil kimi öz əksini tapmışdır. Qafqaz dağlarının dağətəyi bölgəsində yaşayan İngiloyların əsas məşğuliyyəti tütünçülük, taxılçılıq, üzümçülük, meyvəçilik və heyvandarlıq olmuşdur. Ərinmiş ipdən də bax nənələr corab toxuyur. Bu qrupun nümayəndələrindən əsasən müsəlmanlar və çox az hissəsi xristianlar Gürcü dilinin cənub dialektində danışırlar. İngiloyların dili Gürcü dilinə yaxın, Gürcü dilinin cənub dialekti olduğu üçün onları Gürcüdən dönmə hesab edirlər. İngiloyların əcdadları olan gellər orta əsrlərdə dilləri gürcüləşmiş Albaniya tayfaları olmuşlar. İngiloyların əcdadları olan gellər orta əsrlərdə dinin inkişafı nəticəsində dilləri gürcüləşmiş İran dilli Albaniya tayfalarıdırlar. İngiloyların əcdadları Albaniya vilayətinin ərazisi olan Eritedə yaşamışlar. Müxtəlif dövrlərdə Gürcüstanın tərkibinə daxil olan gellər Gürcü pravoslav dininin təsirindən Gürcü dilini qəbul etmiş və Gürcü dilinin İngiloy dialekti yaranmışdır. İngiloyların yaşadıkları kənd adlarının heç birinin Gürcü dili ilə əlaqəsi yoxdur. Onların yaşadıkları Qaxta Qasımallı, Zəyəm, Körağan, Əlibəyli, Kötüklü, Zaqatalada Mosul, Balakəndə İtitala, İngiloy kəndləri Azərbaycan dilli adlardır. Nənələrlə söhbətdən vaz keçməyəcəm. Onlarla mütləq söhbət etmək istəyirəm. Nənələr, xoş gördük sizi. Xoş gördük. Necəsiz? Sağ ol, yaxşı. Siz necəsiz? Biz sizi görəndə lap əla olduq. Balakələ gələndə adam necə olar? Əla. Sizin də
belə gözəl geyimdə, qiyafədə görəndə həqiqətən də adamın əhval-ruhiyyəsi daha da gözəlləşir, qalxır. Kim mənə danışacaq bu folklor qrupunu necə oldu yaratdınız? Və niyə görə rəqs? Oxumaq deyil. Oynamaqdır. Oynamaqdır. Bu folklor qrupu 15-18 ildən çoxdur ki var. Birinci yarandığımız nənələr qrupundan bir nəfər nənəmiz xəstələndi. Yaş nəyinə görə çıxdı. Bircə Bənövşə nənə qalıb. Ondan sonra da mən olmuşam bu qrupada. Sonra da bu yoldaşlarımız yığılıb. İndi bir 10 il olar bunlar da bizlə iştirak eləyirlər. Rəqs edirik, nə bilim çəkilişlərə. Çətin oldu o birisi nənələri bu qrupa cəlb eləmək? Yox, yox. Öz istəkləri ilə? Öz istəkləri ilə gəliblər hamısı. Çalırıq, oynayırıq, oxuyuruq, nə bilim, festivallara gedirik. Bütün şənliklərdə iştirak eləyirik. Novruz bayramında, Gül bayramında, Məhsul bayramında. Adınızı bilmədim. Zahidə Əliyeva. Zahidə Əliyeva. Bəs deyin görüm, kənddə o biri nənələr də sizə baxanda çalıb oynamaq istəmirlər? İstəyirlər. Bəs nə? Deyirsiniz, olmaz deyirsiniz? Yox, deyirik, hələ ki biz bacarırıq, biz qocalanda oynayarsınız. Eləmi? Bəli. Bəs sizi necə götürdülər? Sizi də bilim adınız? Mənim Qarayeva Nübigər. Nübigər xanım, sizi necə götürdülər bəs? Nə bilim, oynamağa. Yox demədilər sizə. Yox, demədilər yox. Hə, danışın mənə, danışın. Mənə maraqlıdır. Oynamağa çağırdılar ki, mən də gəldim də oynamağa, oxumağa. Siz həm də oxuyursunuz. Bunlar həvəskar nənələrdir, bəli, oxuyuruq. Bəs niyə görə rəqs qrupu adlanırsınız? Biz keçmişin rəqsini davam elətdiririk, yerli havanı. Bəs nə oxuyursunuz? Ata-babadan qalma. Biz Bərbaq oxuyuruq, Qoququ oxuyuruq, nə bilim, Gürcü mahnı, Avar, Azərbaycan dilində, bütün dillərdə oxuyuruq. Onu bir mahnı da oxuyun bizə. Ay qız, ağlama, sarı kəmər bağlama. Mən buralı deyiləm, qoqoqo. Mənə ümid bağlama, can qoqo. Mən buralı deyiləm, qoqoqo. Mənə ümid bağlama, can qoqo. Pəncərə şimtrediya, ne dayvisi bediya. Arma meklavi cuna gogogo, çemi sakvareliya can gogo. Arma meklavi Cuna gogogo, çemi sakvareliya can gogo. Güzeldir, ay güzeldir, yurdumuz ne güzeldir. Devletlerin içinde go. Azerbaycan güzeldir can go. Can Azərbaycan. Dünyada her ülkeden go. Azerbaycan güzeldir can go. Çox təşəkkür edirəm. Həqiqətən çox gözəl ifa edildiniz. Siz müsabiqələrdə də oxuyursunuzmu? Bəli, oxuyur. Zahidə ana, istəyirəm ki, nənələri bir-bir siz deyəsiniz. Başda oturan nənənin adını. Bənövşə Muradova, Alagöz Musayeva, mən də Zahidə Əliyeva, Nüqbər Qarayeva, Xanpəri İskəndərova, Səkinə Mollayeva. Zahidə ana, görürəm ki, siz çox aktivsiz. Deyəsən elə rəhbər sizsiz, eləmi? Yox, xəş. Qrupun rəhbəri kimdir? Qrupun rəhbəri Bənövşə. Nə ən balacasıya bunları içində. Eləmi? Yaxşı, mən elə fikirləşirdim ki, təqaüdə çıxanda mən özümə harda iş tapa bilərəm. Təqaüdə çıxandan sonra sizə qoşula bilərəm də, eləmi? Əlbəttə. İndidən mənə geyim filan hazırlayın. Sevgili bizi izləyən tamaşaçılarımız, biz nənələri dinlədik, qaldı onların rəqsinə tamaşa etməyimiz. Görək onlar necə rəqs edirlər.
Albaniyanın, Azərbaycanın aborigen tayfalarından olan İngiloyların kompakt halda yaşadığı kəndlərdə İslam memarlığının özünə məxsus nümunəsi olan məscid binaları vardır. Bu məscidlərin hər birisi sənət nümunəsidir. Bişmiş qırmızı kərpiçdən tikilmiş, ön hissəsi tağlı qalereya şəklində qurulmuş bu məscidlər 2 mərtəbəlidir. Hər birinin fərqli cəhətləri ilə bərabər, son dərəcə oxşar və bir-birini tamamlayan cəhətləri də vardır. Rus işğalı zamanı müsəlman olan bu əhali 19-cu yüzilliyin ortalarında çar məmurları tərəfindən şirikləndirilərək xristianlaşdırılmağa cəhd edilmişdir. Cavabında kənd əhalisi İslam dininə daha möhkəm bağlı olduğunu göstərdi. Bilirsiniz ki, proqramlarımızda getdiyimiz bölgələrdə əl sənəti ilə məşğul olan insanlarla da sizi tanış edirik. Bugün də Balakəndə çox sehirli bir işlə məşğul olan gözəl bir xanımla sizi tanış eləmək istəyirəm. Mehriban xanım, necəsiz? Çox sağ olun. Mehriban xanım sözün əsl mənasında çox sehirli bir işlə məşğul olur. Niyə? O kukla düzəltməklə məşğuldur və bu kuklalar o qədər fərqlidir ki, ona görə də deyirəm ki, sehirlidir. Hər birinə baxanda bir nağıl qəhrəmanını görürsən, nağıllar da insanları sehr aləminə aparır. Mehriban xanım, nə vaxt başladınız bu işlə məşğul olmağa? Adətən sənət adamları, əl sənəti ilə məşğul olan insanlar uşaqlıqdan məşğul olurlar bu işlə. Qızlar deyirlər ki, nənəm öyrətdi mənə nəyisə düzəltməyi, nəyisə tikməyi, bəs siz? Mən düzü 1 ildir məşğulam bu işlə. Belə nə Lap yeni başlamısınız ki, amma bu qədər işləriniz var artıq. Bəli, bəzən deyəndə ki, çox vaxtı gecələr işləyirəm mən. Gecələr elə bil ki, ilhamı gəlir. Eləmi? Bəli, səhər 8-də yatan vaxtlarım olur, həqiqətən. Yəni yuxum gəlmir də. Elə bil ki, kukla özü məni istəyir ki, qutarım da onu, düzəldim. Həqiqətən. İlk işiniz hansı olub? Burada var ilk işiniz? İlk işim düzü evdədir. Elə bil ki, belə deyildi. O balaca, sadə bir kukladır. Ondan başlamışam, onu saxlayıram. Necə başlamısınız? Bax, mənə ən maraqlı olanı odur ki, necə başlamısınız? İnternetdə otururdum, yəni boş oluram da çox vaxtı. Belə səhifələrə girəndə təsadüfən bir kuklalar olan səhifəyə düşdüm. Gördüm orada da, YouTube-da. Girdim, baxdım, gördüm, mən də düzəldə bilərəm də belə bir kukla. Yəni sadə bir kukla idi. Sonradan onu düzəltdim, hədiyyə elədim hər rəfiqələrimə, balaca kuklalar da var. Elə bir ki, uğur gətirir evə də, belə suvenirlər də balaca. Sonradan biraz çətinlərinə, biraz girdim o səhifələrə, baxıb, belə sonradan özüm fikirləşirdim, formalar. Müəlliminiz demək internet oldu. Bəli. Və nağıl qəhrəmanlarını düzəldirsiniz siz. Bəzən mən müsahibələr götürəndə əl sənəti ilə məşğul olan insanlara sual verəndə deyir ki, mən qəzəbli insanları hazırlayanda hərdən ayılıram ki, özümün üzümdə də bir qəzəb var. Ancaq şən bir iş görəndə, şən kukla düzəldəndə və yaxud ağacdan onu oyanda öz üzümdə də təbəssüm olur. Sizdə də belə bir his var? İnanın, kukla düzəldəndə həmişə xoş əhval-ruhiyyə ilə düzəltmişəm. Heç vaxtı, yəni əhval-ruhiyyəm pis olanda mən vəbşə işləyə bilmirəm. İşləyə bilmirəm də, ancaq xoş əhval-ruhiyyəm olanda Hətta qəzəbli kuklaları düzəldəndə belə. Ancaq bəli, ancaq elə mənim yaxşı xoş əhval-ruhiyyəm olmalıdır. Bəs işlərinizin içində ən çox sevdiyiniz varmı? Fərq qoyursunuz? Var. Hamısını sevirəm əl işlərimin, ancaq ən çox sevdiyim əl işim budur.
Qara paltarlı. Bəli, ifritə. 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 İfritə olmağına baxmayaraq sevirsiniz onu. O mənim ən çox sevdiyim əlişim. Niyə sevirsiniz onu? Çox istəyirəm də o kuklamı. Biraz inciməyin bir söz deyəcəm. Saçları bəlkə sizə bənzəyir. Ola bilər, mənə oxşadılar onu. Eləmi? Amma siz ifritə deyilsiniz. Hər bir kuklanın elə bil ki, canı var, canlıdır. Bəli. Həqiqətən də canlıdır. Yəni mən hiss eləyirəm özüm həqiqətən canlıdır. Bunlar da insanla danışa bilərlər. Gecə bunların arasında yatanda bir otaqda qorxmursunuz? Qorxmuram, amma həqiqətən hiss eləyirəm, inanın. İnanıram. Canlıdırlar. Yəni bunların aurası var. Çünki əl işlərində hamısında aura olur. Yəni onlar hamısı canlı olur. Ona görə də mən həmişə işləyəndə mütləq xoş əhval-ruhiyyədə oluram ki, onlar pozitiv enerji versinlər insana. Bu da sizə bənzəyir. Bu mənim özümün kuklamdır da, yəni mən bunu sevirəm. Talismanınızdır sizin. Hər bir kuklanın ismi var, eləmi? Və gələcəkdə daha nələr düzəltmək istəyirsiniz? Bu cizgi film qəhrəmanları da ola bilər, eləmi? Bəli, cizgi film qəhrəmanları da var fikrimdə. Bir də ki, əsas cizgi film qəhrəmanları var. Bir də ki, bütün xalqların kuklalarını istəyirəm düzəltmək. Çox maraqlı ideyadır bütün xalqların. Əsasən də türk dilli xalqlara inanıram ki, fikir verəcəksiniz. Və niyə sərgilənmirsiniz? Mənim maraqlandıran odur. Düzü mən düşünməmsiniz. Bəli, düşünməmişəm. Çünki bu hobbi kimi mən bu dəqiqə işləyirəm də özüm üçün boş vaxtlarımda, yəni istirahət kimi, hobbi kimi. Ona görə fikirləşməmişəm o barədə. Bundan sonra fikirləşərsiniz inşallah. İnanıram ki, sərgiləriniz olacaq. Bu işlərinizin bir hissəsidir. Bizə gətirmisiniz göstərməyə. Qalan hissələrini də bir yerə toplayıb artıq sərgilərə qatıla bilərsiniz. İnşallah, ümidvaram. Uğurlar arzulayaq Mehriban xanıma. Uğurlar olsun. Çox sağ olun, minnətdaram. Bugünkü Can Azərbaycan proqramında Balakəni gəzdik. Balakəniləri tanıdıq. Gələcək həftə görüşmək ümidi ilə sizdən ayrılıram. Sağ olun, sağlıqla qalın.